Salam. Salam, axşamınız xeyir olsun hörmətli söydaşlarım, əziz vətənlərim və möhtəşəm Azərbaycan firdəmlərinin üzükləri. Bu gün 21 iyun 2020-ci ildir. Tələbçi bu gün atalar günüdür. Elə efir başlamamışdı 2 dəqiqə qabaq kimdəsə <laughs> gəlir məni təbrik edir. Mən bütün dünyanı atalarınız salamlayıram. Ata olmaq əmbə şərəftir. Quruverici bir istirhəm də çox böyük bir məsuliyyətdir. Çox təəssüf ki, Azərbaycan kişilərinin, Azərbaycan atalarının çox böyük hissəsinə bu rejim öz övladları qarşısında atalığ borcunu layiqincə verməyə imkan yaratmadı, vermədi, imkan vermədi. Allah bizə güc versin, Allah bizə güc versin ki, ata kimi öz vəzifələrimizi yerinə yetirə bilək. Bir gün Ordubad İnternet məktəbində oxuyurduq. 75-ci idi. Səhifələməyəmsə, ilində gündə səhifələyə bilərəm. Bizim Ordubad İnternet məktəb müəllimləri bizlə ana bala kimi idilər, ata bala kimi idilər. Yəni biz özümüzü valideynlərimizdən kənar hiss eləmirdik. Baxmaq ki, mənim atam ana m var idi. O vaxt İnternat avədiyət məhəllə olmuşdu, sonra çevrilmişdi internata. Mardim çanağ olmayan ailələr də öz uşaqlarını orduqda bilirdilər. Amma elə hesab edirəm ki, dünyanın 1 nömrəli məktəbi idi. O baxpəz vaxtında mənə bilmirəm vəziyyət necədir orada. Burdan bütün o məktəbin qəllətinə bir daha salam deyirəm. O məktəbə qoturan bütün məzunlara burdan sağlamlar deyirəm. Çox gözəl yetişmələri oldu bu məktəbin getmişdik dənsə e, bizim bir müəllimənin anasının ağ günü idi. Getmişdik. On dəvət etmişdi bizi. Getmişdik. Ananı təbrik etmək. Mən sizin qızğın yerində evin aşağı karda dedikdə, bona bir dərd e, yayan görürəm. Bizə də təqribən 15-20 uşaq getmişik. Ordbaatların da süfrəsi verilsə də hətta adı zəngin olur, bol olur. Hətta şəkər bura ləvlişir, digər hər şey stol üstündədir. Oradan da aruzada limonu qırırsan, həqiqi limonadır, bu plastik limonlardan yox. Mən isə ayağa qalxan anaya də indi orta məktəbdə oxuyurduq. Hələ bir şeir bilir. Ana haqqında böyük bir <laughs> əsər hazırlayıb getmişik ora. O qədər anadan şeir dedik, ananı qədər təriflədik ki, axırdə evin kişisi dilə gəldi də, vallahi diyan görüm. Bu idi, ə, ay öz istəyir. Müəllimin öz ağ günü idi, ərim. Müəllimin öz ağ günü idi. Biz indi getmiş müəlləmimizin ağ gününü təbrik etməyə anası haqqında şeir dedik. Axın ayağa onun anası da şeirdir. Ki birdən düz nə deyə bilər, səhli görümə bu şok bayağı öz başlanma gəldi. Bətdadaqın nə şeir bilmirsiz siz? Nətar oldu bütün şəhərdə elə yazdığı şeirlər hamısını arvadlar həsr eləyirlər, aniya həsr eləyirlər. Onda bizim sinifdən bir yadından çıxıb kiminsə Qaxtağa dedi, mən bilirəm. <laughs> Açıq deyir ki, mən Dədə haqqında şeir oxumamışdım o vaxta qədər ki, bu gün də bilmirəm. Yəni ata haqqında şeir mən eşitməmişəm, oxumamışam. Qaxtağa Dedi ki, həmişə mən şeir bilmirəm amma 2 misra deyəcək ki, poemiyədə. Dedi də görə. Dedi ki, demişəm min dəfə can deyirəm can dədəmə kimdə nə hünər var ki, tuta noksan dədəmə. Deyişəm min dəfə can deyirəm can dədəmə kimdə nə hünərlər var ki, tuta noksan dədəmə. Bə. Çiyə bir ləzzət elədi. <laughs> Qucaqladı, öpdü. Gedə doğordan da dəyər poeymi davam eləyin indi. Dədələrimə təbrik edirəm. Allah dünyanın bütün dədələrinə şans versin ki, öhdədəlik borclarını yerinə yetirə bilsinlər. Çox təəssür ki, biz yaşadığımız Azərbaycanda belə bir imkanımız yoxdur. Yəni də bizim dədələrimiz bizə bir dədəliklə bildirdilər, nə biz öz övladlarımıza dədəlik edəbildikləri də bugünkü nəsil dədəliklə bilməyəcək əgər Böyle gideceğiz dostlar